Limon suyunun 10 faydası. 1. Hezme yardım edir. Limon suyu hezm sistemini toksinlerden temizleyir. Mədədəki yanma ve köp kimi narahatlıqlara da təsir edir. 2. Arıqlamağa yardım edir. İlıq limonlu suyu müntəzim içdikdə mədənin turşuluq nisbəti tənzimlənir. Mədəsində turşuluq olan insanlar davamlı olarak bir şey yeməyə çalışır. Bu da qısa zamanda acımağa və kökəlməyə səbəb olur. Limonun tərkibində olan pektin maddəsi acılığı gecikdirir. 3. İmmuniteti gücləndirir. Stres immunitet sistemini zəiflədir. Buna görə də immuniteti gücləndirən C vitaminli qidalardan istifadə etmək, stresli zamanlarda istehlak etdiyimiz qidalar arasında ilk yerdə gəlməlidir. Limon da mükəmməl C vitamini qınağıdır. 4. Təravətli nəfəs üçün. Diş əti iltihablarına və diş ağrılarına yaxşı təsir etdiyi kimi, nəfəsinizin pis qoxusuna da əngəl olur. Amma diş minasına zərər vermək istəmirsinizsə, limonu yemeyin. Limonlu su içəndən sonra dişlərinizi fırçalasanız daha faydalı olduğunu görərsiniz. 5. Turşuluğu tarazlayır. Limon qələbi tərkibli qidalardan biridir və tərkibində olan turşu həzm olunduqda turşuluğu artırmaz. Hər gün limonlu su içsəniz, bədəninizin turşuluq nisbəti zamanla düşər. Eyni zamanda iltihabın səbəblərindən olan oynaqlarda yığılan turşu limonla yox olar. 6. Daha enerjili hiss elətdirir. Limon qoxusu sinir sistemində sakitləşdirici təsir göstərir. Sinir sistemində sakitlik, depressiya və narahatlığa müsbət təsir edən meyvə özünüzü daha enerjili hiss etməyinizə kömək olur. Limon həzm sisteminə daxil olduqda bədəninizə enerji verir. 7. Virus infeksiyaları ilə mübarizə aparır. İlıq limon boğaz ağrısı, soyuq dəymə kimi simptomların azalmasına olduqca təsirli gücə malikdir. 8. Dəriyə faydalı. Limon suyu antioksidan xüsusiyyəti sayəsində cilddəki ləkələri azaldır. Hətta cilddəki qırışıqların azalmasına yardım edir. Limon suyunu müntəzəm olaraq yara izlərinə və cildinizə vurduqda da fərqlilik hiss edəcəksiniz. 9. Kalsium qaynağı. Əgər banan xoşlamırsınızsa, limon suyundan maksimum istifadə etməyə çalışın. Çünki kalsium ürək, sinir və beyin funksiyaları üçün təsirlidir. 10. Kafein ehtiyacınızı azaldır. Səhər saatlarında bir fincan qəhvə əvəzinə ilıq limonlu su içsəniz, kafein olan asılı